dostlarımız, kardeşlerimiz Şuşa məscidini təmizləyir. Video çəkirəm, ay komfan, mən də çəkirəm. Şuşa məscidini təmizləyirik. Təmizləyirik Şuşa məscidini. Verin o şərəf, mənə də qismət olsun. Verin, verin, mənə də çəkin. Amin, amin inşallah, amin. Yaşasın Azərbaycan, yaşasın Sifrestan az. Bu tərəfdə təmizləmək var. Gel. Behruz, gel bir yeri çekin. Gel, çekin. Yok, yok. Çekin. Çekin. Çekin.